Səhər saat 6-nın yarısıdır. Nəhayət ki, bir neçə gündür haqqında eşitdiyim Mikrorayon serialına baxdım və bir sözlə onu deyə bilərəm ki, bu serialın, bu ekran işinin ssenarisini yazan, ideya müəllifi, ümumiyyətlə burada iştirak edən hər kəs Azərbaycan cəmiyyətinin, hazırki Azərbaycan toplumunun psixologiyasını ən yüksək səviyyədə bilir. Və o serialda, o ekran işində hazırki cəmiyyətimizin hər evindən bir nüans, bir epizod, bir kadr mütləq ki var. Və adlar çox diqqətimi çəkdi. Məsələn, Adil, Sabir və s. Yəni belə deyək də, biraz orta yaş nəsil adlardır, amma gənc insanlara verilmiş adlardır. Bilmirəm, İctimai televiziyanı təbrik edirəm. Tamaşaçılarımızı təbii ki, təbrik edirəm. Və bu serialla bağlı tənqidi fikir səsləndirən adamlarla bağlı onu deyə bilərəm ki, başa düşürəm. Kimsə orada özünü görəndə xoşuna gəlməyə bilər, amma bütün hallarda kifayət qədər belə deyək də tutarlıdır. Və baş rol deməli Adil obrazını oynayan aktyor mənə görə ümumiyyətlə bir tapıntıdır bu adam. Düzdür, vətəndaş ada müəyyən seriallarda, filmlərdə belə müəyyən obrazlar olub, amma burada rejissor onu, yəni Qulu Əsgərov onu əməlli başlı tapıb, üzə çıxarıb, potensialını açıb və s. və ilaxır. Belə, nəhayət ki, öz işlərimizə də qiymət verək, öz işlərimizə də dəyər verək və bu da o işlərdən biridir. Təbrik edirəm yaradıcı heyəti, hər kəsi.